Şəxslər gəlin keçdiklərimizdən biraz təkrarlayək görəklə yadımızda qalsın. Deyin görüm mətnlər neçə formada olur? Xədisədir görüm. 2. E, neçə hansılardı məhluqə? Nəzim, nəsir. Düzdür. Nəzimlərdə əsasən nələr yazılır? Nəzim formasında hər şey. Nəzim formasında. Ha, nələrə aiddir nəzim? Nəzim formasında. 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 Şeirlər yazılır. Şehrlər. Düzdür. Bəs nəsir formasında? Nəsir. E, nağılar. Sonra hekayələr əsasən nəsr formasında yazılır, düzdür? Uşaqlar deyin görüm, şeirlər neçə ne, neçə hissədən ibarət olur? Neçə hissədən? Xədicə görüm, şeir neçə hissədən ibarət olur? Şeir 3. Düzdür. Hansılardı? Nağılar. Şeirin hissələridir. Misra, misra, heç misra deyil qafiyə bənd. Afərin. Misra, bənd, bənd və qafiyə. Düzdür. Məhəlləcə görüm misra nədir? Misra bir bir sözü, bir sözü bir sətir. Bir sətir. Bir misra adlanır. Bir misra. Adlanır. Bəs bənd nədir? Bənd yəni bir bənd olur. Bir kuplet, ay xeyr, bir kuplet deyib, iki kuplet. Bunlar nə adlanır? Bənd, bənd adlanır. Afərin. Bəs qafiyə nədir? Sözlərin oxşar oxşar cəhətləri. Sözlər oxşar sözlər bir-birinə oxşuyan sözlər. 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 <laughs> Gəlin tapaq görək şeir oxuyaq, oradan qafiyələri tapaq. Kim oxuyur? Hüseyn oxu görüm. Dur, dur, mən də. Mətbətdən ox biraz bəlkə oxu. Qratlay mənim menvə cinə bir babanın ələsi bu dünyada köçüb getmiş izlərin əvəzi ürəyimiz ayda dəst elmirdən birinci həmin oxuduğun bənddən qafiyanı tap görüm hə qafiyanı tap görüm qafiyanı tap nəvəsik əvəsi afərl nəvəsik əvəsi düzdür məhəllə sən oxu Bir dən şeir oxu, bir dənə bir bəndini oxub bəsdir. Ey hörmətli müəllim, hər könüldə yerin var. Hər hər kətdə, hər şəhərdə sənin meyvələrin var. Axfərin. Oradan qafiyan tap. Biraz çaldı. Hansı qafiye? Yerim var. Yerim yerin var. Mə Yerim var, mey. Meyvələrim var. var. Başqa bir bənd oxu. Düz diqqətlə ək, oxu, diqqətlə fikirləş. Ekdiyin ağacların gülür, çiçəklənir, dünyada sənin kimi varlı bağban tapılmaz. Göstər. Hansı qafiye? solmaz, tapılmaz. Afərin. Xədicə sən oxu görüm. Yollar dünyadan çoxdur, sağə hesabı yoxdur. Baştan yolu, bağ yolu, aran yolu, dağ yolu. Dayan. Tap görüm qafiyəni. Çoxdur, yoxdur. Afərin, afəlin sənə. Düzdür. Deyin görüm mətnin, mətnin neçə növü var? Mənimdə mən mətnin neçə növü var, dey Xədicə? Mətnin üç. Məmməd iç. 2 ansılardı. Məmməd. D. Bədii el, elmi mətnlər, bədii mətnlər. Düzdür. Bədii mətn, bədii mətnlərə nələr daxildir? Bədii mətnlərə nələr daxildir? Bədii mətnlərə nağıllar, şeirlər, tapbacalar, hekayələr, hekayələr laylalar, Laylalar, atalar sözləri, bunlar nəyə aiddir? Bədii bədi, mətnlərə aiddir. Düzdür, de, bədii mətnlərdə ən əsasən görürük ki, oxuyanda nə qıllarız? Yəni oxuyanda nəyinirik? Görürük ki, hətta bitkilər də danışa bilər, meyvələr də danışa bilər, ağaclar da danışır. Afərin. Yəni bunlar nə adlandırılır? Bədii mətnlər adlanır. Bəs elmi mətnlərlə nələr daxildir? Deyin məhluqə. Elmi mətnlərə bizə elm verir, bilik verir. Afərin. Elmi mətnlərdə ə, ə, əsasən nələr də olur? Nələr də olur? Təsik, elmi mətnlər. Bütün düzdür, bütün dərsliklər. Dərsliklər, onlar bir on, elmi mətnlədir. Məsələn, öyrəndiyimiz qaydalar. Öyrəndiyimiz bütün qaydalar. Hamısı nədir? Bunlar. <laughs> bunlar e Elmi mətnlərdir. Afərin. Bütün bunlar nədir? Elmi mətnlərdir. Mətin. Düzdür. Mətn xəritəsini kim deyə? Mən, mən, mən deyirəm. Dey görüm. Mətnin xəritəsi: baş qəhrəman, köməkçi. Birinci nə olur? Mətnin adı olur. Adı. Afərin. Baş qəhrəman, Düzdür. köməkçi qəhrəman, məkan, çan, zaman. Düzdür. Məkan, zaman. Sonra Məzmunu. Məzmunu. Qısa, qısa danışmaq, sonra və əsas fikir və fikir və nəticə. Dey görüm, seyrisəndə. Mətnin adı. Mətnin adı. adı. Sonra baş, baş qəhrəman, zaman, e köməkçi qəhrəman, qəhrəman, sonra məkan, zaman. Tezdir. Məzmunu nə demək? Qısa danışmaq və nə? Əsas fikir və əsas fikir və nəticə. Düzdür, əsas fikir və nəticə. Xədicə də görürsən, deyə bilərsən? Dey görüm mətnin xəritəsini. Mətnin, mətnin adı Baş qəhrəmanlar. Köməkçi köməkçi qəhrəman. Düzdür? zaman məkan zaman, yəni məkan nə deməkdir? Yəni harda Mardası, çəkir? Məsələn, harda? Ay səhər. Məsələn, oxuyuruq bir mətnini. Məsələn, ay səhər, məsələn, meşədən aid ola bilər. Məsələn, evə aid ola bilər. Məkan məsələn hardadır? Evdə, evə aid ola bilər. Sorub, düzdür. Bağçada, bağçada ola bilər. Bağçaya aid ola bilər. Məktəbə aid ola bilər. Afərin, düzdür. Düzdür. Sonra zaman. Məhsəl qış fəslində ola bilər. Də, yay fəslində ya ola bilər. Fəslində, sonra payız fəslində, ya fəslində ola bilər. Afərin. Bir də nə? Mətnü, mətninə, mətni, qısa məzmununu. Neynəmək? Danışmaq. Afərin. Bir də nə? Bir də nədir? Əsas fikir və nəticə. Afərin, düzdür. Uşaqlar, siz deyim görüm, orfoqrafiya nədir? Orfeypiya nədir? Nə öyrənmək? Da, Dey görüm Xədicə. Ailə. Orfoqrafiya nədir? Orfoqrafiya. Ailə deyirsən. Orfoqrafiya. Burda ailə nə deməkdir? Manda nə demək manda. istədin? Ailə deyirsən. Bu ailə sözü. Ailə sözü orfoqrafiyaya aiddir, orfoepiyaya. Orfoqrafiya. Aferin. Nəyə görə orfoqrafiyaya aiddir? Çünki, Çünki sözün nə idi? Orfoqrafiya nədir? Nə ad edilir? Sözün düzgün yazılışı. Aferin. Sözün düzgün yazılışı nə adlanır? Orfoqrafiya adlanır. Aferin. Bəs sözün düzgün deyişi nə adlanır? Dey görüm sə. Sözün düzgün deyişi nə adlanır? Orfoqrafiya. Ay sağ ol. Sözün düzgün deyişi məxluqa nə adlanır? Nə adlanır Xədicə? Aferin. İndi e, Mehluka sen de bir tane söz de görüm. E, Orfografiya olsun. Orfografiya. Dovşan. Oy sözün düzgün yazılışıdır. Hay Ama so. Dovşan sözün düzgün yazılışıdır. Sözün düzgün değilişidir. Değilişi. Aferin. Yani Dovşan yazılır. Dovş, dovşan yazılır, doğuşan değildir. Düzdür. Aferin. Sen, sen de bir daha söz diyebilirsin. Müəllim yazılır. Aha. Müəllim Müəllim yazılır. Yəni bu sözün nə idi? Orfoqrafiyasıdır. Və sözün orfoqrafiyası nədir? Müəllim. Düzdür. Müəllim yazılır. Müəllim deyil. Axfərin uşaqlar.